Azərbaycan ordusunun zəfər çaldığı 44 günlük vətən müharibəsində iştirak edən daha bir qazimizdən xoş xəbər var. Döyüşlər zamanı nit qüsuru ilə üzləşən qazimizin dili açılıb. Sosial şəbəkədə paylaşılan videoda döyüş yoldaşları sevincdən ağlayaraq qazimizi təbrik ediblər. Salam dostlar, mən indi dostum dili açıldı, indi ağlayım. Sevincimdən ağlayım, sən qeyrətinə qurban olum. İnşallah dili açılmayanların dili açılsın. Bax, danış da, salam dostlar dilə. Salam dostlar. Gəl, xaş eləm. Nə tərsiz? Gəl, dil açıldı dostlar. Ağlama, yaxşı. Ağlama. Dil açılıb deyən dostlar, Allahın da olsun. Sevinci yaşı başqa şeydi, Allahın da olsun. Bu boğulan dili boğulan açdı. Şükür Allah'a. Şükür Allah dil açıldı. Bər baxayım, qoy cəmat baxsın sənə, dua eləsinlər. Dua eləsinlər. Dilə dostlar, tanış. Şükür Allah'a, dilim açıldı. Çox sevindim Allah'a. Şükür. Yəni, qardaş, belə də dil açıldı da qutardı.